Təsəvvür edin ki, biz Bakı şəhərində sushi restoranı biznesi qurmaq istəyirik və bu zaman bizə lazımdır ki, artıq şəhərdə fəaliyyət göstərən digər sushi restoranlarını müəyyən edək və onların müsbət və mənfi tərəflərini müəyyənləşdirək və eyni zamanda həmin restoranların şəhərin hansı ərazilərində fəaliyyət göstərdiyini öyrənək. Bu videoda biz Pain Points bazar araşdırması metodundan istifadə edəcəyik. Burada söhbət, yəni bizim araşdırma etmək istədiyimiz sahə sushi restoranları olduğuna görə Google axtarış sistemində sushi restoranları və yaxud da bənzər sözlər əlavə edə bilərik. Sushi restoranı, sushi baku restoranı mən əlavə etdim və bu zaman bizim qarşımıza bir neçə restoranların adları gəldi. Burada gördüyünüz kimi daha çox yer düyməsi var ki, bura tıklayarkən biz digər restoranların da adlarını görə bilərik. Və eyni zamanda həmin restoranların yerləşdiyi Bakı şəhəri üzrə onların yerləşdiyi ərazilər də qeyd olunub. Həmin bu ərazidə biz şəhərdə boş olan yerləri müəyyənləşdirə bilərik ki, bu o deməkdir ki, həmin nöqtələrdə rəqabət səviyyəsi demək olar ki, çox aşağıdır. Məsələn, 20 yanvar Memar Cəmi Ulduz metrosu yaxınlığında demək olar ki, sushi restoranı yoxdur. Amma İçəri şəhər və Sahil metrosu yaxınlığında isə sushi restoranlığının sıxlığını görə bilərik. Daha sonra isə biz qeyd etdiyimiz kimi restoranların mənfi və müsbət cəhətlərini öyrənməliyik və baxmalıyıq ki, onların hansı xüsusiyyətləri var. Misal olaraq, burada görə bilərik ki, hər bir restoranın özünün qiymətləndirməsi var. Yəni, ora ziyarət etmiş insanların müəyyən qiymətləndirilməsi üzərində ortalama qiymət çıxıb ortaya. Məsələn, bu restoranda 4.2, digərində 3.9 və s. mövcuddur. Eyni zamanda hər bir restoranın review-lar var ki, yəni nə qədər insan qiymətləndirmə edib ümumiyyətcə. Məsələn, burada 56 insan, burada 55, 152 və s. qiymətləndirmə olub. Daha sonra isə biz misal olaraq bu restoranı götürürük və daxil oluruq. Burada gördüyümüz kimi 152 Google rəyi var. Növbəti olaraq bu hissəyə klikləyirik. Və bu zaman bizim qarşımıza müştərilərin, insanların qeyd etdiyi rəylər, 1 ulduzlu, 5 ulduzlu rəylər görə bilərsiniz ki, həmin müştərilər mənfi və yaxud da müsbət rəylər yazıblar ki, biz öz restoranımızı qurmazdan öncə müştərilərin rəylərinə əsaslana bilərik. Bu da kifayət qədər bazar araşdırması nöqteyi nəzərdən bizə faydalı ola bilər. Məsələn, siz burada bütün rəyləri oxuya bilərsiniz və yaxud da sizin marağınızı çəkən eyni zamanda digər restoranların da rəylərini təbii ki, oxumaq mümkündür və yaxşı olar ki, siz bir vərəq götürərsiniz və orada müsbət və mənfi cəhətləri qeyd edəsiniz. Yəni, nələri etməlisiniz öz həmin restoranı qurarkən və nələri etməməlisiniz, onları qeyd edəsiniz. Belə və bu videonun da sonuna çatdıq. Əgər hər hansısa bir sualınız olarsa, şərh bölməsində qeyd edin və çalışacağım ki, cavablandırım. Və sonda videoları qaçırmamaq üçün Business Talks kanalına abunə olmağı unutmayın. Təşəkkürlər.